Sağ olsun Eyyüz.5 efendim. Kazandırdı. Bak paltarları paltaryan maşın yiyecek. Evleri de tostoranla temizleyeceksin. Daha sen ne iş kalır ben bilmirəm de. Mənə də o iş kalır ki, mən də notebookda kaynanamı gözə girmək üçün dadlı yemək reseptləri axtarım. Həftə 2-5 gün. Saat 8-dən 11-ə kimi. Siz de multivitamini dinleyin ki, bu hediyeleri siz de kazanırsınız. Sınalım gelinimin. ...12.00'ı gösterir. Bu ise o demektir ki... ...Dili Mekan'ın en pozitif verilişi olan... ...anamın yemeğinden yoktur artık. Efirde de. Ve pozitif konaklarımız da var ki... ...onları burada davet etmek istedim. Onlar konuşu kanallardan da çok yakışı tanıdığınız... ...sevilen aparıcılardı, aktörlardı. Onlar... ...buyurun dostlar... ...İslam, İlham, Sami ve Doğan. Hoş gördük. İlham hoş gelmişsin. Mesela hoş gördük. Sağ ol, Sami hoş gördük kardeş. Selam. Doğan hoş geldin. Ey Allah her şey yaxşı. Siz necəsiniz? İlham ye gər. Ben zor danışacağım. Ondan narahat eləməyim sizi. Siz rahat rahat əyləşin. Keçin. Yo. Onlar acıyıblarsa yox getməyin. Yo yo deyəndə başa düşmədim. Siz keçin mətbəxə. Siz keçin içəri. Biz keçirəm. Bəli. İstirahat eləyin. Ağa gərim. Ağa birinci verilmiş davet olunanda biz birinci eləmişik. İndi xahiş edirəm. İndi də elə birinci. Birincilik sizə yaraşır. Siz elə birinci olmalısınız. Buyur İlham. Sən burada dayan. Qəşəng özün üçün nuş elə. Armuddan, heyvadan, banandan, almadan. Ürəyin nə istəyir orada mənim meyvə var. Ya, niyet ettim çay süzdüm özüm orada. Hoş bulduk, çok sağ ol. İnşallah tezliğinle seni yola salırıq. Vətənə xidmətə, vətənə borcunu ödəməyə. Sənə can sağlığı, bilirəm ki, efirə baxa bilməyəcəksən də. Bəli, o tarixdə. Bu veriliş artıq efirdə olanda sən əskərlikdə olacaqsın. Doğanım əskərə gedir. Sağ salamat. Əskərlik qabağı da hazırlaşmaq lazımdır. Ola bilərdi, birdən aşçı oldun. Problem yoxdur, onsuz da 10 gün. Baxaq görə onda burada nə var? 3, 2, baxaq da İlham. Tumu da yedin. Almalı turu ilə bir yerdə yiyirsən. Ya hadi canım ya, sen... Ya hadi canım. Şəkər kimi oğlanlara yalnız şəkər tozula verərdim. Şəkərdən yemək mi olur ya? Gəl, gəl. Şəkərdən yemək mi olur, məmnim ya. Ya Doğan ne yaparsan yap, iki teke bir şey ver, yiyelim şurada, benim canımı sıkmayın ya. Üç, bir şey iki, ya. Bir dakika vaxt başladı, buyur. Ne var ki bilmirəm ki. Bu nedir? İlham köməkliyle. Ben köməkliyim. Ne götürsün? Bir, yumurta al, soyuk al, pomidor al. Kıyma. Ya bir ha, kıyma al. Protein al oradan, protein. Yumurta getir. Kıyma. Soyuk getir. Şeker tozu var ha. Vay vay. Badımcan, biber. Doğru. Ben alabilir miyim? Yok. Yok yok, yalnız öyle. 36 saniye. Ne 36 saniye? Vugar, Vugar birazcık eşantiyon ver. Ne 36 saniye? Pomidor salçası. Hızlı. Soyulmuş beslenmiş pomidor. 25 saniye. Patlıcan biber. Pomidor. Domates, biber, patlıcan. 15 saniye. 13. Hızlı. 10. 12. Son 15. 14. 9, biber, 8, patlıcan, biber götürdüm. 7, biber alsana. 6, ya, dur, 5, dur. 4, dur. 3, 2, 1, vaxt tamamdı. Hah, o badımcanla biber göydən düşmə oldu. Domates, biber, patlıcan. Ama ne yapıyor ya? Ya biraz demeli. Yani bir badımcan soracağım. Kadar hatırımız yok mu? Aga gelirim senin yanında ya. Bir vallahi... badımcan nedir ya? Qəşəng stəkanları var ha. Bal qədər, tort qədər, şiriyyat qədər xətrim var, amma badımcan biber qədər yox. Eyvallah. Badımcan biber bu ayrı söhbətdir. Bu bambaşqa söhbətdir. Ona görə bunu qoyuram bir kənarda. O badımcanı pişirmək mi olur başqa? Hansı ingredientlərimiz var? Soyulmuş, doğranmış pomidor, qiymə, yumurta, balqar biberi, acı biber, pomidor, soğan, şəkər tozu. Yağ almadık. Mən bunu sosun içinə... Yağ almadık. Tam zile basarsın. Bir saniye. Düğmeciyi basıp götürebilir. O götürecek. O. Yalnız o. Yalnız bir ingrediyet götürebilir. Tamam bir tane götürürüz. Her şey almışsın yalnız. İndi senin dostun Vüqar Şəfiyev göreyim ne kadar vaxt verir. Vüqar Şəfiyev deyir ki bu yemeğin hazırlanmasına sadi ingrediyetler olduğuna göre ben 19 dakika vaxt veririm. Kaç dakika? 19 dakika. 19 dakika vaxt.
başladı. Buyurun. Allah razı olsun. Benim. Vugar diye yazılır, adam diye okunur. Onu yandırabilirsiniz zahmet olmasın. Aha, ben sobayı yandırırım. Doğan, ümumiyyətlə indiyənə qədər yemək bişirmişsən bizim verişdən kənar. Bəli, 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 bəli. Hansı yeməklə haslamışsan? Danışdırmasanız daha yaxşı olardı. Niyə danışdırmasanız? Danışanda ağlım danışır. Biz incili deyil yaxı, biz axı danışırıq, bizim söhbətimiz var. İlhamla danışaq onda. Danış, baba. İlham, öz aramızda. Bizim Azərbaycan izləyicilərimiz səni çox sevirlər. Sağ olsun. Sən bu izləyicilər üçün nə əcəb, baş şəhərə çıxırsan da hər dəfə hamıya hədiyə paylayırsan. Nə əcəb bu izləyicilər üçün belə orada qəşən bir yeməkdən, butırbrotdan, şəhərin ortasında o mükafatı yeməklə vermirsən, Allah, sən gərçəkdən sual verdiyin suala kəndin inandın mı ya? Biraz şübhəliyəm ama. Yani, ağa Kerimciğim, oradan İslam'la da göz göze geliyorsun ama... Bizim, bir dakika, aramızda bir oyun mu kuruyorsunuz siz? Ne yapıyorsunuz? Beni araya mı alacaksınız? Yok. Bak, İslam deyip geçme ha. İslam hazır cevaptır. Aha. İslam, bak, bana bulaştığın kadar İslam'a bulaşamazsın ya. Yok, yani ki bir izleyicilerin, yani hediyelerden savayı. Yani demeyim odur ki, şəhərin ortasında bir də soba qoyub, yemək bişirib, biraz nəcəm? Fərqlilik mi? Fərqlilik. Ya biz fərqliliyi başqa şeylərdə axtarırıq. Yəni fərqlilik bir teleaparıcının fərqliliyi ola bilər ki, tamaşaçının izlədiyi verilişləri... Bak, sənə görə bir teleaparıcının fərqliliyi nədədir? Çox o tekniki cəhətdən də çox dəyərləndirilə bilir. Manevi cəhətdən də dəyərləndirilə bilir. Ben tekniki cəhətdən çox zayıf bir aparıcı olduğumu düşünürəm, hesab edirəm. Niye? Çünkü bir aparıcının, bir təqdimatçının nit kabiliyetinin çok üstün olması gerektiğini düşünürüm ben. Aha. Nit kabiliyetine ses tonu, ses rengi, ses temperatürü bunlar çok önemli. Yani karşınızdaki insan sizin ailenizden bir doğmaymış gibi hissedebilmesi için siz o cür ses tonuyla danışmalısınız ki sizi hipnoz eylesin. Var böyle aparıcılarımız Azerbaycan'da. Var. Doğrudan da şehir əla. Ama bizim Doğan'da Azerbaycanca çok geçen danışır. Bəli. Ben de yakışı danışırım. Bəli. Yani İlham senden de daha güzel danışır. Allah Allah, danış bakayım. Doğan, ne işe bakırsan? Ben ümumiyyətcə Azerbaycan'da 7 ildi yaşayıram. Aha. Tələbəydim burada, üniversiteye göre gelmiştim. Ya harada da? Ya burada, qabağda. Qabağda. Aha. İndi de hal-hazırda özel bir şirkette. Kafkas bölge temsilcisiyim. Azerbaycan başta olmak üzere. Kazak, Kırgız, Türkmen. Bütün ülkelerin Kafkas bölgesinde pazarlama müdürlüğü yapıyorum açıkçası. İndalazır'da da bir ay sonra askere gideceğim. İnşallah. Burada da yaxşı dostlarımız vardı sağ olsunlar. Biz Azerbaycan dilini yaxşı başa saldılar. Allah hamısının köməyi olsun. Çok sağ olsunlar. İnşallah əskərliyi Türkiyədə olacaq. Bəli. Kütahya şəhərində. Sağ salamat. Allah razı olsun. Gəl, birdən də əskərlikdə səndən yemək istəyərlər. Nəsə pişirmək lazım olar. Nəsə lazım olsa da köməkli İlham buradadır. İslam, gedə İslamın yanına, bir rəqib komandanın yanına keçim. Görüm onların fikirləri. Dinin məkəli. Aha. İslam. Bəli. Sənin yemək içməyin aradan yaxşıdır. Normal. Və şəkər tozuna, oturma, şəkər tozuna necə istifadə edəmiyorlar, harada istifadə edəmiyorlar? Məncə çay şirinliyəndə çox qəşəm. Şəkər tozunu məsələn yumurta pişirin üstündə vurmaq olar məsələn. Aysa, haradasa olar. Hə, olar. Qrenk eləmiyorlar. Sonra çörəyi qızardırsan, üstündə yumurta qoysan, şəkər tozu da belə səpirsən. O da maraqlı bir şeydir, çay pişirsən. Ay Doğan. Bəli. Rəqiblər iddia edir ki... Aha. Vaxtdan gedir az. Ya gelsin, bir şey olmaz. Aramızda vaxtın problemi olacak. Vaxt iki defa artık gedir. Ya gel, boş ver. Vaxt da, pardon. Vaxt iki defa artık gedir. Nasıl iki defa getmir ki Allah'ınızda? Normal gelir. Çünkü sen o eraziden çıkmışsan. Bir dakika, hızlı gidiyor. Bir dakika lan. O eraziden çıktığına göre de vaxt otomatik olarak düğmeni bassan da basmasan da... İlham! Ayakkabılarını koy, özün git. Vaxt gelmesin. Ayakkabılarını koy. Doğan, rəqib komanda iddia edilir ki, Doğan aşbazdır. Estağfurullah. Çünkü deyil, elə işləyir ki, biz onun işləməyini görmürük. Estağfurullah. Prosto uzun yıllardır subay yaşayan diye. Vallahi subay yaşayan her insan aşbazdır. Aha. Ya. Subay olan da belli olur. Kim muhtemelen içimizde subay yaşayanlardan vardır herhalde. Doğan var mı? Aynı zamanda Rus dilinde yaxşı bilir. Ne panimay parisi. Yavaş yavaş onu da örgünecek. Neyse, bizim dostlarımızdan danışmak istəyirəm.
Berghoff 20 ildən artıqdır ki, 65-dən artıq ölkədə məşhurlaşmış dünya markasıdır. Berghoff hər mətbəxə dizayn, innovasiya gətirən markadır. Bu marka ən yaxşı qiymətlərlə, ən yaxşı dizaynlı məhsullar təklif edir. Dəfələrlə beynəlxalq mükafatlara layiq görülmüş brend mindən çox çeşidi ilə bütün arzularınızı gerçəkləşdirir. Qazanlar, tavalar, çaydanlar, bıçaqlar, mətbəx aksesuarları, oda davamlı qablar, elektrik məhsulları, şüşə qablar, bir sözlə mətbəxə aid bütün məhsulları yüksək keyfiyyətlə sizə təqdim edən bir brend var, o da Berghoff-dur. Markanın əsas missiyası və üstünlüyü ekoloji uyğunluq, keyfiyyət və yüksək səviyyəli dizayndır. Uzun illərin peşəkar markası olan İnci Baharat 1975-ci ildən fəaliyyət göstərir. Bu şirkət istehsal etdiyi məhsullarında qatqı, dadlandırıcı və ləzzət verici əlavələrdən istifadə etmir. İnci Baharatın kifayət qədər keyfiyyətli məhsulları var. Bu ad altında satılan məhsullar təbiətdən yeməklərimizə qarışan ləzzətli şəfa qaynağıdır. Mətbəxtdə vaxtımızı səmərəli keçirməyimizi kömək edən İnci Baharatla süfrələrimiz daha gözəl və dadlı olacaq. İnci Baharatın ədviyyatları, sosları, şirniyyat hazırlanmasında lazım olan bütün çeşidləri, pudingləri, bir sözlə mətbəxə lazım olan bütün təbiət möcüzələrini siz də dadın. Qeyd edək ki, İnci Baharat yalnız Azərbaycana deyil, dünyanın 20-dən çox ölkəsinə ixrac olunur. Növbəti dostumuz Nur Çörəkdir. Təbii acıtma texnologiyasının üstünlüklərindən biri də balataların yoğrularaq oksigenlə zənginləşməsidir. Bu proses Nur Çörəklərin təbii ətrini və təravətini artırır. Oksigenlə zənginləşmə 3 mərhələdən keçirək toplam 19 dəqiqə davam edir və çörəyin tam təbii istehsalı üçün şərait yaradır. Yəni 4 saat 20 dəqiqəlik prosesin 19 dəqiqəsi balataların yoğrulma və oksigenləşməsinə sərf olunur. Bütün bunlar insandan asılı olmayaraq avtomatlaşdırılır. Acıtma texnologiya sayəsində mayadan 3 dəfə az istifadə olunur. Çörəyin daha dadlı, yumuşaq qalması üçün ona 4 saat 20 dəqiqə əmək sərf edilir. Nur çörəyi istifadə etdiyi də tez həzm olunur, mədədə köp, ağırlıq yaratmır. Zavodun müasir standartlara cavab verən laboratoriyası xammal və hazır məhsulun keyfiyyətinə nəzarət edir. Oynaq və əzələ problemləri həyat keyfiyyətini kəskin pozur. Bu problemləri aradan qaldırmaq üçün Artex Plaster və Artex Lasyon artıq sizin xidmətinizdədir. Artex Plaster yeni innovasyon özündə 3 növ müalicəvi üsul cəmləyən vasitədir. 12 saat dayanmadan zədələnmiş toxumaya infraqırmızı şüa ötürərək ağrıkəsici və hüceyrə səviyyəsində müalicəvi təsir göstərir. Artex Lasyonu isə 1000 dərdin bir dərmanı sayılan qara zirə və xüsusi müalicəvi bitkilərin efir yağları ilə zənginləşmiş təbii vasitədir. Artex Lasyon dəri qatından sovrulur, iltihab əleyhinə, spazmolitik və ağrıkəsici effektə malikdir. Bu xüsusiyyətlər Artex Lasyonu oynaq və baş ağrılarında, migren və haymaridlərdə əvəz edilməz yardımcı vasitədir. Artex ağrısız hərəkətdir. Nati Biskivit və Şokolad Fabriki artıq 10 ilə yaxındır ki, bir-birindən dadlı şirniyyatları ilə qarşımıza gəlir. Bütün Nati məhsulları Naxçıvanda yüksək texnoloji avadanlıqlar ilə təmin olunmuş müasir fabrikdə gigiyenik qaydalara ciddi nəzarət altında istehsal edilir. Nati markası doğma Azərbaycanımızı dünyaya tanıdır. Belə ki, bu fabrikdə istehsal olunan Laylay vaflisi bu yaxınlarda nüfuzlu beynəlxalq mükafatı layiq görülüb. Şirniyyat sevərlər tərəfindən olduqca sevilən müxtəlif çeşidli Laylay vaflisi yumuşaqdır, xırçıltılıdır, zərif dadlıdır. Badamlı hər fəsildə əla dad, sərinlədən ləzzət. Badamlı suyunun tərkibində olan minerallar sizin orqanizminin tələbatını tam təmin edir. Digər suları həkim məsləhəti ilə içmək lazımdırsa, badamlı hər kəs üçün nəzərdə tutularaq hazırlanır. Bir önəmli məqam da odur ki, badamlı suyunun qablaşdırılması prosesində insan əli dəymir. Ulduz 1947 nömrəsini yığın, evinizə sifariş edin. 19 və 5 litrlik qablaşdırmaları da var. Süfrəniz badamlısız olmasın. İsti havada hər gün bol miqdarda su içməyi unutmayın. Bu da mütləq badamlı olmalıdır. Badamlı adı ilə, dadı ilə. Bizim növbəti sponsorumuz Üçinək Ağ Pendiri. Üçinək Pendiri istehlakçıların sevərək istifadə etdiyi pendir brendi olaraq 35 ildir ki, süfrələrdə öz ləzzətini qorumağa davam edir. Danimarkada istehsal olunan bu pendir görünüşcə hamar və ağızda tez əriyən, salatlarda və qəhvaltı, nahar, şam yemək zamanı istifadəsi idealdır. Üçinək Pendiri, yayın ləzzəti. Oba marketlər şəbəkəsi brend mallarını da satışını həyata keçirir. Satılan məhsullarda markaları yox, keyfiyyətə önəm verilir. Yəni, Oba marketlər şəbəkəsi arada vasitə olmadan istehsalçı ilə birbaşa danışıqlar apararaq brend məhsulların qablaşdırılması olmadan alır və öz marka adı altında istehlakçılara təqdim edir. Oba marketlərdə gün ərzində sizə lazım olan 900-dən çox məhsullar var və bütün məhsullar da məşhur brend markaları məhsullarıdır. Ağır yerim, qardaşım, mən seni təbrik edirəm. Təşəkkürlər. Hər gün bu layihəyi həyata keçirmək, hər baba yiğidin harcı deyil. Seninlə yanaşı prodüsörünü, redaktörünü, burada operatörləri
aynı bu havayı solumak bir manalı olarak çetin bir şeydir. Bize burası 6 aydan bir doğmadır ama size her gün doğma. Ona göre sizi tebrik ediyorum. Ben alkışlıyorum. Teşekkürler. Yardım. Teşekkürler. Çok sağ olun. Minnettarım. Ben de lösiyetimizi alkışlayıram. Evet, Doğan abi, ben... Azerbaycan mahallarının hansını daha çok seviyorsun? Ben isminde eğer telaffuzunda yanlışlık eleyeremse bağışlasınlar beni. Rahmetli, Allah rahmet eylesin, Mehabbet Kerimov'dan Laçınım diye bir parçadır. Kazımov'dan. Laçınım denen mahnısı. Bu aralar çok böyle kulak astığım bir mahnıdır, sözün düzü. Oo. Onu severim. Bravo, derin adamdır ha, Doğan derin adamdır. Esil. Sözün esil manasında Türk kanı taşıyan insandır. Allah razı olsun. Yani o mahnını bir Türkiye'li Türk olarak, bir kardeş Türk olarak Bel. Sen eğer yadında saklamışsansa, Bel. Sen eğer ona hususi sevgiyle yanaşırsansa. Bel. Abi. Yo, ben aferin. Zarafatsız her gün en az bir 5 defa kulağa sarım o mahniye. Her gün ofiste, bile... yolda. Biraz da ondan verey, ele Doğan'ın hatırına. Biraz ondan zümzüme versin. Maşında da çok güzel bir tesisatı vardı kulak asmak için. Ha? Her gün dinler hakikaten. Ben başında baledim yani, her gün dinler. Aferin abi sana. Ben seni şu an burada kablo getirdim. Zahmet olmazsa. Artık servis etmeye de. Evet. Aha. Servisim kaşen görseniz. Yalan ne diyeyim. Özde bunun yanında. Kaşen ilham ne gider yanında? Onun yanında güzel ne gider? Ne hangisi sponsordan da anlaşacağız? Onu bir de bana ben... Bir Nur çörek. Çörey. Nur çörek. Çörekleri. Bah, tam tebi olan Nur Çörey'den bak. Ah bereketlidir, ruzudur. Tam tebiidir. Bunun havalanmasına bak, bunun pişmesine bak, bunun düzgün şekilde pişirilmesine bak. Buyur abi. Ama gerçekten çöreğden güzel. Çöreğden de. İnşallah. Gerçekten güzel. Yani ben ona şahsen öz adımdan diyorum ki her zaman ben Nur Çöreğin keyfiyetine cevap deyim. Çünkü onun hazırlanmasında, onun istihsalında şahsen özüm iştirak edemişim. Öyle mi? Öyle. Nur Çöreği de özüm. Çöreğden de doğrayak 30 saniyemiz kalıp. Değil mi ben senin için çöreği doğrayarak? Şimdi kömeliye de bir parça. Allah razı olsun. Ne büyük kömek eyledin biz aga kerim. Çöreği doğrayıram ne olsun? Allah razı olsun. Bak. Kara istiyot götürdü. Pul biber götürdü. Dinmedi. Ona göre ki o bizim Türk oğlu ve askerliğe hazırlaşan bir insandı. Evet. Ve ona göre de bak bu üstünlüğü de senin için etti. Buradan da senin için ben çöreği doğradım. Bu kar kenarı. Onu da koyarım mümkün için. Necədir? Ha, hangisini ben yiyebilirim? Vaxtımız da tamamdır. Eyla. Yo, biz satmıyoruz. Sami tadacak. Yo. Tadacaklar mı? Gel tadacak. Öyle mi? Gel burası Sami. Buyur Sami'cim. Aha. İlk önce... Bakırıq. Bakırıq. Yani yemeydi. Ac olanda insan bakmıyor da yemek yiyir. Yemek olar. Sadece olarak görünüşün... Yani tələsi, səliqəsiz. Zümrüd Bədəlova. Özünə körlük vermir. Dadlı yeməyi çok sevir. Bişirməyi bacarsa da buna vaxt tapa bilmir. Xasiyyəti hazırladığı yemək kimidir. Duzlu və istiyotlu. Acı olmağına acıdır, xoşum gəldi. Bu yeməyin sahibi kimdirsə, xayiş edirəm, axırda yaxınlaşsın. Çünki əsil ailə qurulası, evlənəsi kişidir. Pişirsin, biz de yiyek. Ama neyse biraz çatışmamazlıkları var. Götürün bunu zahmet olmasa. Sağ olsun 100.5 FM kazandırdı. Bak paltarları paltaryan maşın yiyacak. Evlerde tostoranla temizleyeceksin. Daha sana ne iş kalır ben bilmirəm de. Mənə de o iş kalır ki, mən de notebookda kaynananın gözüne girmek için tadlı yemeği reseptleri aktarım. Hafta 2-5 gün. Saat 8'den 11'e kimi. Siz de multivitamini dinleyin ki bu hediyeleri siz de kazanırsınız. Sınalım gel mimin. Oyunun ikinci hissesine start verdik. Sami. Haydi. İslam'ı kabul eden bir sen ha?
Bəli, təbii ki, 31 ildir İslamı qəbul eləmişəm. Yo, onu demirəm. Yəni ki, İslamı qəbul edəmsən bir həmkar kimi. Yo, biz necədir? İslam hələ keçən ay oruc tutdu, Sami orucu. Gətirdi verilişə ki, Sami orucla İslam. Bəli. İki dəfə bu verilişdə qalib olmuşuq. Üçüncü rəqibi də gördüm, dedim sən Allah, bəs qutar görəyim. Onlar ara, biz ara. Bu dəfə də qalib ola bilərsən. Yəni, heç nədir, bizim əlimizdə su içmək kimi bir şey. Gəlin də baxaq, gəlib burdan. Yəni, əslində mən hələ istəyərdim ki, nə pişireyim, onu qabağızdan sizə deyim. Eşitəndə ki, mən İlhan Özbayla yarışacam. İstədim, İlhan Özbayaşı pişirir bir dənə qəşək. Sonra dediniz ki, yox, biz özümüz deyəcəyik siz nə pişirməlisiniz. Nədir söz, o problem yox. Ümumiyyətlə, madem ki, söhbət İlhan Özbaydan düşdü, hər bir insan o yalnız azərbaycanlı kişilərə aiddir. Ömründə bir dəfə Özbəy olur. Niyə? Çünki Özbəy olur. Hə, Özbəy. Bəli. Hə, öz toyunda da Özbəy aşı yiyir. Özbəy olur və Özbəy aşı yiyir. Neyse, biz geçirik bu yeməyə. 3, 2, 1. Bu nədir? Bəli, bu günlərim mən dəniz qumundan sizə gözəm. Nədir o? Bu. Sami, nədir o? Belə nə bilim, uzaqdan bax. Nəsə. Manlı, kaşa. Manlı yarması, bəli. Bayaqları doğan dediyi o irmik. İslam, hala aldı İslam. Bayaqdan doğan burada irmik axtarır. Sən ki 10 dəqiqə doğru gündəndir. Neynəmək olar manlıda? Manlı yarmasından neynəmək olar sanki? Əgər Maşa... Manlı, kaşa. Maşa çizgi filmində bunu pişirə bilirsə, biz pişirə bilməyəcəyik. Kaşa. Ona görə... Naşa, Maşa, frigatoyla kaşa. Beni de salamlayıram. Aha. Ve Maşa ile Medved'i seven bütün balıcı dostlarımız. Arada dostlarımız yakın, yakın eləsinlər. Yakın gəlin. Bu dəfə İslamla Sami sizin için manlı sıyığı pişirecek. Bəli. Ayı evdə yoxdur. Bir dəqiqə vaxtımız var. Qalmasın. Bir dəqiqə vaxt ərzində də sıyıq üçün lazım olan ingredientlər yığılmalıdır. Qaqa süt. Süt. Vaxt getdi. Buyurun. Maşa ilə əlaqə saxlayın. Süt or. Süt götür, varinə götür. Süt arı, hansı? Ne istəkandakı sütdür, bax. Mən gələ bilərəm, yox. Süt budur. Yox, yox, yalnız özü. Bəli, süt odur. Süt odur. Varinə də olmalıdır. Nəsə götür, belə üzünə... Süt qaynadıcı, onu o üstə dökür. Süt, sonra nə var? Süt, vanil olsa vanil də götür. Vanil buradadır. Vanil buradadır. Tam ver, vanil. Vanil burada. Vanil orada. Bədi, bu mürəbbədir. Mürəbbədir. Çiyəli götürər, nə mürəbbə var? Vanil, vanil. Üstünə qoyma. Vanil. Şey vuracağım, şəkər tozu. Şəkər tozu oyanda. Hanı? Ora çıxma, söylə çıxma. Dey, şəkər tozu. Aha. Hansıdır? Dey. Budur. Bax, tamına bax, indi duz götürəm. 10 saniyə. Bax da, bax, sərsət bax. Duz oxşuyur o. Yox, şəkər. Aha, budur. Sonra, kərəyağ lazımdır, yoxsa yox? Yağ. Kərəyağ de orada. 3, 2, 1, bax, tamamdır. Bəli, döşlər, biz artıq. Həh, vaxt tamamdır deyiləndə bütün ingredientlər masanın üstündə olmalıdır. Bunu çatdıra bilməziz. Üstümdədir. Yox, masanın üstündə olmalıdır. Bravo! Ona görə də bunu Sami özü nə vaxt istəsə gəlib götürüb verə bilər. Hə, bravo! Aşkın istəsə gəlib götürüb verə bilər. Yaxşı. Deməli, sıyıq hazırlayırıq və sıyığın hazırlanması üçün də Vüqar Şəfiyev 13 dəqiqə vaxt verir. Hə, yox, bax, haç deyil. 19 dəqiqə olar, ha, 13 dəqiqə bizə. Deyir ki, onlarda ərzaqlar çox idi. Onlarda ərzaq çox idi, ona görə də onlara 19 dəqiqə verdim. Amma sizə ingredient sayı az olduğuna görə, sadə yemək olduğuna görə 13 dəqiqə də deyir, çoxdur. Mən də deyir, dostluq var, keçə bilmirəm, 13 dəqiqə halal xoşuz. 13 dəqiqə vaxt başladı. Balaca qırmızı tavanı götür. Başlayaq da. Tavada eləyirlər bəyəm onu. Qazan. Adı yox, sütü tökməyə qazan lazımdır. Qazan da qazan. Budur. Da, da. Bu oyunu qazanmaq lazımdır. Qazan da qazan. Ümumiyyətlə, indiyə nə qədər sıyıq pişirmişsiniz? Hə? Sıyıq. Yox, yalan deyərəm. Evdə pişiriblər, baxmışam. Mən belə köməkli üçün deyə bilərəm ki, onun iki variantı var.
Ya bütün ingredientler soyuq halda tökürsən qazana. Aha. Ondan sonra qoyursan yavaş-yavaş qarışdıra-qarışdıra pişirirsən. Bunu töküm deyindim mən. Tök, tök, tök qaynamalı. Ya da ki, süd qaynayır. Qaynayandan sonra ona şəkər, man yarması vurursan, sonra təzədən bir də pişirirsən. Ha, bir də qaşıq götür. Aha. Yox, hələ yox da qaynamalıdır sonra da mən bilən. Soyuq hələ biraz qaynasın. Soyuq qaynayandan sonra deyim ki, qaşıq sonra lazımdır. Qaynayandan sonra qaşıqlarımız ardadır. Qaşıqlar burada da var, taxta qaşıqlar orada da var. Taxta qaşıq yaxşı. Taxta qaşıq ordadır. Südlə taxta qaşıq deyirlər eləyir. Hə? İslam, yeni komediyalardan, yeni komedik kinolardan nələr var? Nələrlə sən izləyicilərini sevindirəcəksən? Yeni filmimiz var, inşallah çəkildi, montajı gec oldu. Üzümüzə gələn il, inşallah 2020-ci il, elə dekabr ayında, yeni il ərəfəsində yayımlanacaq kinoteatrlarda. Qış nağılı filmi. Yəni, bütün məşhur simalar, Azərbaycan tanımış simaları, hətta Türkiyədə tanımış simaları Həlil Sezai-dən tutmuş, bir çox tanımış simaları o filmdə rol aldılar. Möhtəşəm film olacaq. Uğurlu olsun, inşallah səbirsizliklə gözləyirik. Sami, gəl əvvəl səndən soruşun. Niyə bizim komediya janrı get-gedə biraz daha çox bayaqlaşır? Yəni, necə? Həmin o türkün məsələ dediyimiz sözlər var, onlardan istifadə edərək biraz gülüş yaratmaq istəyirlər. Bax, mən sizə bir söz deyim, təkcə bizdə deyil bu. Bir çox ölkələrdə artıq bu vəziyyətdir, yəni senari qıtlığıdır, artıq senari tükənib. Beyin işləmir senari yazmaq. Biz çəkildik, Türkiyədə bir filmə çəkildik, orada bizim, necə deyim sizə, əlimiz yox idi, bizim senaristlərdən əsər alamət yox idi, ancaq özlər, öz məhsulları idi, sadəcə biz təklif almışdıq, o filmdə rol oynadıq. Yəni, onu bəyənən də oldu, bəyənməyən də oldu, bəyənməyənlər deyək ki, bu nədir, bayağı bizim beləyi, bizdə komediya yoxdur, başa salam, nə deyim ki, adala, bu biz çəkməmişik, sadəcə biz çəkilmişik. Hə, biz sadəcə orada istəyək edirik. Bu dəqiqə hal-hazırda onlarda da biraz senari çəkinliyi var, qıtlığı var. Günah senaristlərdədir. Biz necədir? İndi mən durum, əlimi qoyum, əlimi üstə oturum, deyim ki, hə, çəkilmirəm, senari yoxdur. Oturum, gözləyim. Nəyə gözləyirəm? Sərətimiz, işimiz bu da. Axır, nəsə bir yönün, yöndəmin tapıb, bir düzəliş çəkilə bilərik. Nəsə bir şey eləməliyik. Aydındır. Elə bil, sən oturmuşsan, deyirsən ki, mənim yaxşı tərəvəzdə hamısı çürüyüdür, mən yemək pişirmirəm. Axır, bir yaxşı yerim. Şanlıq gətirsək, laf yaxşı olar, musiqi ilə. Bəli. Buyur. Süb yanar. Aydın. Çox güzəl bir mevzu haqqı, çox güzəl sözlərdiniz istifadə. Aha. Onun üçün mən göz qapaqlarında istəyəm, alqışlamaya gəlirəm. Necə? Hə, gözlərimlə mən alqışlayıq. Gözlərimlə səni alqışlayıq. Güzəl bir temaya deyil. Sağ ol, İlham. Çox sağ ol, İlham. Sizin işinizin də alaqalı çox güzəl bir şey söylədi. Yəni, tərəvəz dedi, bozuq diyə dedi, yemək yapmayacağız mı? Pıt-pıt çox güzəl örnəklər, mən İslamı sevərim yəni. Sağ ol, ay İlham, öpürəm səni. 9 dakikası qaldı bu arada, onda deyim. Yəni sonra... Töklər üç qaşıqdır, İlhan. Əslində bu qardaşın adı İlhan Özbaydı, amma bu dəqiqə İlhan Özbaydı başınalıq edib, gəldi, bura girdi. Yəni bizim işimizə... İlham, hərdən bir maraqlı kino gedən vaxtı birdən reklam gedir, ha. İlham, elə reklam kimi gəlir. Çox təşəkkür. Reklamdır. Mən şəxsən sənin stand-up-larını daha çox sevirəm. Doğrudan? Həqiqətən deyirəm. Bir bağlaca. Bax, bizdə stand-up-da sizə deyim ki, yalan nə deyim, hazırlıqsız olun. Yəni, gəlmişik, başlamışıq, hələ hər gün mənə, bir mövzu, yəni başımıza gələn əhvalatdan danışıq. Amma stand-up elə bir şey, canan evdir ki, mövzu şeydir ki, onun üzərində gələ işləyəsən. Mövzular yığasan, tələsi olmaz. Bizdə məsələn, efirdə yayımlanır da, qonşu kanallarda bilirsiniz, yayımlanır stand-up. Onlar çox çətin bir şeydir, çoxsa ola bilər, deyə bilər ki, yaşı bayağı da çox çətin. Mən yalan nə deyim, dostlarımız bizdən incimesin. Mən düzdür izləyirəm, amma yalan nə deyim, bəzi aparıcılar var, deyir ki, qonşu kanalda filan hansı veriliş, mən heç görməmişim. Yalan nə deyim, öz Azərbaycanlarımızın verilişləridir, mən hamısına da baxıram. Amma bəyənib-bəyənmədiklərimiz olur da. Yox, olur, o heç sözsüz olmalıdır. Uşaqların stand-up-ı, mən adam əti dökülür. Yəni, düz deyə, uşaqdır o da. Bəli, özüm oturmuşam orada, seçim turunda iştirak eləmişəm. Siz, bizdə birisi nə var, bir dənə bir söz deyim. Uşaqları elə öyrədirik ki, uşaqlar ancaq rəsmi danışırlar. Mən fikir verim, siz yoxdur. Rəsmi danışır. Elə bir ki, çıxıb məlimin yanında şehirdə danışır. Nə qədə olub ki, uşaqlara məsələn görürəm ki, elə bil evə gəlmirsən həyətdən necə olur? Real olaraq evdə deyirəm ki, məsələn, efir yoxdur, kamera yoxdur. Uşaqlıqdan biz belə görmüşük də, kamera gələn kimi hamı belə özünü cəldir, belə olurum. Kamera gələn kimi sərbəst olurum. Amma deyim ki, əslində onların bəzi danışdığı temalar var ki, maraqlı temalardır. Yəni, gülməli temalardır. Sən mənim başımı qatma, mənim şəkər tozunu əlavə eləyim bura, bu pişirə-pişirə. Əlavə eləyə bilərsin. Mütləq, mütləq. Yəni, o mövzular maraqlı mövzulardır. Bəli. Yaxşı mövzulardır, onun üzərində də qəşən işlənilib. Sadəcə olaraq, onun düzgün təqdimatı var. Misal üçün, bir lətifəni
Şəkər tozu nə qədər əlavə eləyirlər, üzr istəyirəm? O, mən bilməmişim. Hə, kim bilir bəs? Mən məsləhət bilə bilərəm ki, qardaş, 3 qaşıqdan artıq qatma. Hə, bir lətfəni, iki insan danışsın, birinin təqdimatı tamam fərqli olacaq, o birinin təqdimatı tamam fərqli olacaq. Aha. Düz deyil? Bəli. Yəni onun təqdimatından, onun danışmasından çox şey asılır. Mən isə bizim dostlarımızdan məlumatları oxumaq istəyirəm. Berqof 20 ildən artıqdır ki, 65-dən artıq ölkədə məşhurlaşmış dünya markasıdır. Berqof hər mətbəxə dizayn, innovasiya gətirən markadır. Bu marka ən yaxşı qiymətlərlə, ən yaxşı dizaynlı məhsullar təklif edir. Dəfələrlə beynəlxalq mükafatlara layiq görülmüş brend mindən çox çeşidi ilə bütün arzularınızı gerçəkləşdirir. Qazanlar, tavalar, çaydanlar, bıçaqlar, mətbəx aksesuarları, oda davamlı qablar, elektrik məhsulları, şüşə qablar, bir sözlə mətbəxə aid bütün məhsulları yüksək keyfiyyətlə sizə təqdim edən bir brend var, o da Berqofdur. Markanın əsas missiyası və üstünlüyü ekoloji uyğunluq, keyfiyyət və yüksək səviyyəli dizayndır. Uzun illərin peşəkar markası olan İnci Baharat 1975-ci ildən fəaliyyət göstərir. Bu şirkət istehsal etdiyi məhsullarında qatqı, dadlandırıcı və ləzzət verici əlavələrdən istifadə etmir. İnci Baharatın kifayət qədər keyfiyyətli məhsulları var. Bu ad altında satılan məhsullar təbiətdən yeməklərimizə qarışan ləzzətli şəfa qaynağıdır. Mətbəxtə vaxtımızı səmirəli keçirməyimizi kömək edən İnci Baharatla süfrələrimiz daha gözəl və dadlı olacaq. İnci Baharatın ədviyyatları, sosları, şirniyyat hazırlanmasında lazım olan bütün çeşidləri, pudingləri, bir sözlə mətbəxə lazım olan bütün təbiət möcüzələrini siz də dadın. Qeyd edək ki, İnci Baharat yalnız Azərbaycana deyil, dünyanın 20-dən çox ölkəsinə ixrac olunur. Və bizim növbəti dostumuz, sponsorumuz Nur Çörəkdir. Çörəyin keyfiyyətli istehsalı ilə yanaşı zavodun gigiyenik şəraitində xüsusi önəm verilir. Zavodda gigiyenanın qorunması ilə bağlı xüsusi şöbə fəaliyyət göstərir, bu da çörəyin istehsalından daşınmasına qədər olan gigiyenik prosesə nəzarət edir. İş saati bitdikdən sonra 2 saat ərzində bütün avadanlıqlar dezinfeksiya olunurlar. Çörəyin çatdırılmasında müasir maşınlar gün ərzində 2 dəfə yuyulur və yüksək təzyiqli hava ilə təmizlənir. İşçilər isə gündəlik xüsusi uniformalarla təmin olunurlar. Bu proseslər mütəxəssislər tərəfindən proqramlaşdırılmış sistem üzrə gedir. Acıtma texnologiyası sayəsində mayadan 3 dəfə az istifadə olunur. Çörəyin daha dadlı və yumşaq qalması üçün ona 4 saat 20 dəqiqə əmək sərf edilir. Nur çörəyi istifadə etdiyi də tez həzm olunur. Mədədə köp ağırlıq yaratmır. Oynaq və əzələ problemləri həyat keyfiyyətini kəskin pozur. Bu problemləri aradan qaldırmaq üçün Artex Plaster və Artex Lasyon artıq sizin xidmətinizdədir. Artex Plaster yeni innovasyon özündə 3 növ müalicəvi üsul cəmləyən vasitədir. 12 saat dayanmadan zədələnmiş toxumaya infraqırmızı şüa ötürərək ağrıkəsici və hüceyrə səviyyəsində müalicəvi təsir göstərir. Artex Lasyonu isə 1000 dərdin bir dərmanı sayılan qara zirə və xüsusi müalicəvi bitkilərin efir yağları ilə zənginləşmiş təbii vasitədir. Artex Lasyon dəri qatından sovrulur, iltihab əleyhinə, spazmolitik və ağrıkəsici effektə malikdir. Bu xüsusiyyətlər Artex Lasyonu oynaq və baş ağrılarında, miqren və haymaridlərdə əvəz edilməz yardımcı vasitə edir. Artex ağrısız hərəkətdir. Nati Biskivit və Şokolad Fabriki artıq 10 ilə yaxındır ki, bir-birindən dadlı şirniyyatları ilə qarşımıza gəlir. Bütün Nati məhsulları Naxçıvanda yüksək texnoloji avadanlıqlar ilə təmin olunmuş müasir fabrikdə gigiyenik qaydalara ciddi nəzarət altında istehsal edilir. Nati markası doğma Azərbaycanımızı dünyaya tanıdır. Belə ki, bu fabrikdə istehsal olunan Laylay vaflisi bu yaxınlarda nüfuzlu beynəlxalq mükafatı layiq görülüb. Şirniyyat sevərlər tərəfindən olduqca sevilən müxtəlif çeşidli Laylay vaflisi yumuşaqdır, xırçıltılıdır, zərif dadlıdır. Badamlı hər fəsildə əla dad, sərinlədən ləzzət. Badamlı suyunun tərkibində olan minerallar sizin orqanizmin tələbatını tam təmin edir. Digər suları həkim məsləhəti ilə içmək lazımdırsa, badamlı hər kəs üçün nəzərdə tutularaq hazırlanır. Bir önəmli məqam da odur ki, badamlı suyunun qablaşdırılması prosesində insan əli dəymir. Ulduz 1947 nömrəsini yığın, evinizə sifariş edin. 19 və 5 litrlik qablaşdırmaları da var. Süfrəniz badamlısız olmasın. İsti havada hər gün bol miqdarda su içməyi unutmayın. Bu da mütləq badamlı olmalıdır. Badamlı adı ilə, dadı ilə. Bizim növbəti sponsorumuz Üçinək Ağ Pendiri. Üçinək Pendiri istehlakçıların sevərək istifadə etdiyi pendir brendi olaraq 35 ildir ki, süfrələrdə öz ləzzətini qorumağa davam edir. Danimarkada istehsal olunan bu pendir görünüşcə hamar və ağızda tez əriyən,
Salatlarda və qəhvaltı, nahar, şam yemək zamanı istifadəsi idealdır. Üç inək peyniri, yayın ləzzəti. Oba Marketlər şəbəkəsi. Oba Marketdə gün ərzində istifadə edəcəyiniz 900-dən çox məhsullar var və 11-21 basmati standartına cavab verən, heç bir qarışıq olmayan Aləmşah düyüsü var. Bu düyülər Hindistanın Karnal vilayətində becərilir. Becərilən çəltik müasir texnologiyalarla təchiz olunmuş sit harcavodunda təmizlənir, ələnir və ölçülərə uyğun qruplaşdırılır. Hazır məhsullardan nümunələr götürülərək keyfiyyəti və ölçüləri laboratoriyada yoxlanılır. Bütün analizlər bitdikdən sonra məhsul qablaşdırılaraq ölkəmizə gətirilir. Yalnız və yalnız Oba Marketlə şəbəkəsində satılır. Son 3, 2, 1, vaxt tamamdır! Mən bilmirəm bu ideya sənə hardan gəldi. Aha. Mən bilmirəm bunu necə fikirləşdi. Amma həqiqətən də manlı yarması ilə, manlı yarmasının sıyığı ilə, manlı sıyığı ilə. Aha. Mürəbbələr çox əladır. Yəni onun uyğunluğu bəli, çox gözəl olur. Yemişi uşaq vaxtı hələ indi yeyirik. Ən yaxşısı İslam. Bəli. Sən bunu apar qarşı komandaya, mən də o birisini aparım Müsifə. Baş üstə. Yandı yandı, yandı yandı, yandı yandı, yandı yandı, yandı yandı, yandı yandı, yandı canım. Elini üzüp benden yarım karalıp göründü kanım. Yandı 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 canım. Yandı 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 canım. Elini üzüp benden yarım karalıp göründü kanım. Yandı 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 canım. Neylemişem ne etmişem bilmemişem sef etmişem görüş deyip gelmemişem. Baxın, iki dənə qaşıq da gətmişəm sizə. Buyurun. Hə? Böyle yiyin fena. Mi? Ye, ye. Emin misin? Ye, şeker az biraz. Ne bu? Adı ne bu? Mam yarmazdı. Zümrüd Bədəlova özünə körlük vermir, dadlı yeməyi çox sevir. Bişirməyi bacarsa da buna vaxt tapa bilmir. Xasiyyəti hazırladığı yemək kimidir. Duzlu və isti yoxdur. Ay, əslində həyəcanlı məqamdır ya. Bilmirsən ki, içindən nə çıxa bilər. Aa, özümü lap bahalı restoranda hiss elədim. Tatlı yiyelim, tatlı konuşalım. Neçə illərdir mən manlı kaşa yemirəm. Gör, bəzək vurublar da sinə bunların. Ay, Allah. Kimdirsə bu, yaxşı atı olmağa namizətdir. Manlı kaşa deyil bu, yəni kaşa deyil. Kaşa biraz belə sıyıq olar, axımlı olar. Bu kaşa deyil, bu artıq nədirsə. Ay, xoşum gəldi. Özü şirinliyət sevən adam. Gör necə manlının şəkərini tutuzdurubsa, mürəbbə ilə manlı qarışıb, gözəl bir tam verir. Ay, çox sevdim. Ağa, mən yiyim də bunu axırıqı da. Xəzər televiziyasının tək Zümrüdür. Zümrüd xanım, xoş gördük. Salam, eləyikim. Necəsən, Zümrüd? Yaxşı idim, ey bəyağa qədər. Amma... Hansı yemək xoşuna gəldi? İkisi də yaxşı idi. İkisi də yaxşı idi. İkisi də ayrı dünyadır. Amma iki yeməkdə onu pişirənin ruh halından xəbər verir. Aha. O birisi yazılığın ruh halı, o qədər qarışıq idi ki. Ətdi, bibəri, nə bilim. Aydındır. Onda aç görək kimdir o qalib? Üç, amma iki... Amma səbəbi var da, səbəbi var. Səbəbini deyim. Bax, bunu hazırlayan çox ruh halı qarışıq olsa da, çox incə ruhludur. Çünki o... O gözəlliyi və şarbı bir arada tutub. Başa düşürsən. Və o yemək... Qadını, qadını. Niyə inirsən elə, ancaq xarici görünüşlə allada bilərsən. Onsa mən də allatdılar. O zaman xarici görünüşlə baxaqdır ki, hansı yeməkdə o? Mən allatdı, kim idisə bu? Kim idi bu? Qol-qola çıxacaq. Aç baxaq görə kimlik edir, bilmir yaxın kimlik. Haa, İslam! İslam, təbriklər! İslam. Vallahi heç inanmaram bunu sənə pişirdiyimə. Mən elə bildim o birisilə pişirib seçmişəm bunu. İlham artıq küsdü səndən. İlham küsdü. Və İlhamın
necə əsəbləşsə soyuq Zümrü, su içir. Zümrü, sən məni nə bilirsən Zümrü? İnci baharat. Çox inci baharat. Hədiyələriniz. Nur çörək. Nur çörəkdən də hədiyələriniz. Dostlar, təşəkkürlər iştirakınıza görə. Zümrü, ən doğma yemək sənə. Hətta bu da olsa. Amma bilirəm ki, ondan da doğma yeməyi var sənin üçün. Yox, sadəcə olaraq biraz da qadın ruhu var idi ona görə. Yəni, qadın ruhu o yeməyi seçə bilməzdi. Zümrüt. Yox. Mən buradan sənin anana salam göndərirəm. Mən çox... Onun əllərindən öpürəm. Anam səndən danışmır. Bilirəm ki, sən məndən. Amma istəyirəm deyəsən ki, anaların yeməyindən yoxdur. Anamın yeməyindən yoxdur. Anamın yeməyindən yoxdur verilişini izləyə bilməmişsiniz, oradakı maraqlı anları qaçırmışsınız, o zaman Xəzər Media YouTube kanalına abunə olun və verilişimizi rahat-rahat izləyin.